ABŞ-ın hava hücumu nəticəsində öldürülən general Qasım Süleymaninin qızı Zeynəb atasının dəfn mərasimində Vaşinqtonu və onun tərəfdaşı İsraili qara günlər gözlədiyini deyib. Bununla bağlı Reuters məlumat yayıb. Ağılsız Tramp, düşünmə ki, atamın ölümü ilə hər şey bitib, Zeynəb Süleymani deyib. Qeyd edək ki, Süleymaninin cənazəsi bu gün Tehrana gətirilib. General sabah torpağa tapşırılacaq. Xatırladaq ki, yanvarın 3-də gecə Bağdad aeroportu yaxınlığında ABŞ pilotsuz uçuş aparatından endirilən zərbə nəticəsində İran İslam İnqilabı Keşikçiləri Korpusunun xüsusi təyinatlı güc qüvvələrinin komandanı general Qasım Süleymani və onun yaxın silahdaşları öldürülüb.